indi türk dünyası var. Şöhretiyle, şanıyla azad etdi yurdumu şehitler öz qanıyla. Hamlıqla xalqımız minnətdarıq sizlərə. Bu sevinci xoş günü yaşatdınız bizlərə. Səndən ayrı bircə gün döyünmədi qəlbimiz. Özümüzlə apardıq, hara getdik dərdi biz. Gəlmişəm huzuruna, gəl görüşək kəndimiz. Sözü söhbəti duzlu, xoş gördük ay Novruzlu. Ağarıbdı saçların, nə yaman qocalmışam. Neçə övlad itirib, zülümlərdə qalmışam. Ay gül açan kəndimiz, saralmışam, solmışam. Çöhrəndə bir soyuqluq, əllərindəki buzlu, icazə ver bağrıma, basım səni Novruzlu. Burada keçib gəncliyin, dostlarla xoş yayı. Səslənib hey uzaqdan, axırmı qar-qar çayı. Keçmişimi sildilər, itib bağların sayı. Qozlu paşalar bağı, şirin uşaqlıq çağı. Nə günə qoyub Allah vətəni düşmən yağı. Dağılıbdı hər evi, hər binəsi ocağı. Tayaqmır həzin-həzin, onda axan kəhrizin. Gərək dönəm Ağdama, yalvaram dizin-dizin. O çöl məhəlləsində yeri qalar evimizin. Xatirədir hərəsi, gedim görüm neynir indi Murad dərəsi. İndi yanındayıq biz, inildəmə, ağrıma. Bircə hay ver çağrıma, ay Novruzlu ayaqda. Basım səni bağrıma, basım səni bağrıma.